Здесь Азербайджана rayonində Popasnovo punktu və laçininə Azərbaycanın Laçın yolundakı hərəkətləri qanunidir və hüquqi əsaslandırmaya malikdir. Göründüyü kimi, Laçın yolu və digər istiqamətlərdən qaçaqmalçılıq cəhətləri aşkarlanıb. Beynəlxalq Qırmızı Xaç Komitəsi günahını etiraf etdi. Hətta bu qaçaqmalçılıq cəhdlərində iştirak edən sürücüləri işdən azad etdi. Bütün bu hadisələr onu göstərir ki, Laçında nəzarət buraxılış məntəqəsinin möhkəmləndirilməsi vacibdir. Azərbaycanın rəsmi dövlət qurumları Laçın yolundan keçən bütün nəqliyyat vasitələrinə nəzarət işini gücləndirməlidir. Çünki Qarabağ Azərbaycan ərazisidir və ölkələr beynəlxalq təşkilatlar tərəfindən tanınır. Beləliklə də Qarabağın bütün ərazisində, o cümlədən Rusiya sülh məramlı korpusunun məsuliyyət zonasında olan ərazidə Azərbaycan dövlətinin inzibati və siyasi nəzarəti tədricən güclənəcək. Bu proses Azərbaycanın Qarabağın bütün ərazisi üzərində tam nəzarəti ilə başa çatacaq.